Azərbaycanın xalq artisti Naibə Allahverdiyevaya ağır itki üz verib. Manset Azın əldə etdiyi məlumata görə xalq artistinin qardaşı Arif Kərimov Rusiyada qəfil insult keçirərək vəfat edib. Bununla bağlı məlumat xalq artistinə özəl telekanalların birində canlı yayında qonaq olarkən bildirilib. Verilişdə xəbəri alan Naibə Allahverdiyevanın vəziyyəti pisləşib, efirdən çıxarılıb. Məşhur xalq artisti məlumatı təsdiq edib. Qeyd edək ki, Naibə Allahverdiyeva teatr sənətinin ən önəmli aktrisalarından biridir. 2018-ci ildə isə xalq artisti fəxri adı ilə təltif olunub. Göyçayda gənc qız qızdırmadan dünyasını dəyişib. Hüngütlü kənd sakini 19 yaşlı Ayson Samir qızı Abdullayeva qızdırma ilə əlaqədar xəstəxanaya yerləşdirilib və orada dünyasını dəyişib. Məlumata görə mərhum dəmir defisitli anemiya xəstəliyindən əziyyət çəkib. Araşdırma aparılır. Ağdaşda bıçaqlanma hadisəsi baş verib. Hadisə 1-ci Aral kəndində qeydə alınıb. İlkin məlumata görə 23 yaşlı Rəhim Kərimov şəxsi münasibətlər zəminində aralarında yaranmış mübahisə zamanı əmisi 56 yaşlı Nəriman Kərimova yaşadığı evdə kəsici alətlə xəsarət yetirib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şəki regional qrupundan bildirilib ki, polis əməkdaşları tərəfindən əməli törətməkdə şübhəli bilinən şəxs saxlanılıb. Müvafiq ekspertiza təyin olunub və araşdırma aparılır.